Also ich achte mich halt. Leblerin tek çözelim la lü bedakşan ne gezir? Ya çözülsün kimi tersün bül reyhan ne gezir? Alamam bir telini erseyi her razideki men fakir bende de yüz mülkü Süleyman ne gezir? Sağ ol. Evet. Nahı İsmail o vaxt əzm eləmiş minaya cəm fəda etməyə çoğun kimi ünvan ne gezir? Evet. Eşqə aludəyə mey dilbərimə aşıqlər üçün eşqin olmazsa bu aləm kimi zindan nə gəzir? Dəhr-i bacövrün əlindən neçə min dərdim var, lütfin olmazsa əgər dərdimə dərman nə gəzir? Daim Elsər dedi, ey kər bu bəla sultanı, sən kimi aləm ərə sevgili canın nə gəzir? Əhsan.